Bugün Avrasiya 2. Dünya müharibəsindən sonra faktiki olarak en turbulent dövrünü yaşayır. Vəziyyətin daha dramatik inkişafının qarşısını almağın yeganə yolu isə dialoqdur. Bakı növbəti dəfə beyin mərkəzlərini bir araya gətirərək çıxış yolları axtarışına ev sahibliyi eləyir. 350-dən artıq qonağın iştirakı ilə parçalanmış dünyanın bərpası mövzusunda 11-ci Bakı Qlobal Forumu məhz buna hesablanıb. Forum, open-minded forum. It's very important, open-minded. Qlobal Bakı Forumu fikirləri açıq bir platformadır. Müxtəlif fikirlərə meydan verilməsi çox vacibdir. Qlobal institutlar bu tədbirdə çox yaxşı formada təmsil olunur. Ən əsas odur ki, biz qlobal səviyyədə nə baş verdiyini burada anlaya hiss edə bilirik. Bura müzakirələr yeridir. İnsanlar ən müxtəlif emosiyalarla qatılırlar. Dünyada yalnız bir həqiqət yoxdur, çünki hər bir millətin, hər bir fərdin öz maraqları var. Sadəcə maraq deyil, həm də talidir. Ona görə də bu həqiqətən də qlobal formada bir araya gəldiyimiz forumdur. Gün keçdikcə Bakı forumu bütün dünyayı kapsıyor. Mesela burada Afrikalı misafirlər, yani iştirakçılar artmıştır. Burada mesela bu sefer Çin'den gelen heyetin çok önemli olduğunu görüyoruz. Değişik ülkelerden, kıtalardan gelen nümayendeler aktif bir halde dün akşam önemli bir gece toplantısı yaptık. Very much impressed. This is my first time in Mən çox təsirlənmişəm. Azərbaycana ilk dəfə gəlmişəm və ölkəni inkişaf etmiş, təmiz və çox qonaqpərvər gördüm. Bu forum kifayət qədər vacibdir, çünki inkişafın müxtəlif sahələrində qlobal liderləri bir araya gətirir. Mən dünyada, xüsusilə Afrikada təhlükəsizliklə bağlı narahatlıq baxımından buradayım. Afrikadakı təhlükəsizlik problemlərini və digər mövzuları necə həll edəcəyimizi, məsələn, dünyaya sülhün gəlməsi kimi mövzularda bütün liderlərin fikrini dinləmək istəyirəm. Liderlərin Bakıda toplanması çox gözəldir. Bu çox vacib forumdur. Çünki siz dünyanın liderlərini, həqiqətən öz ölkələrinin lideri olmuş insanları, hökumət başçılarını, nazirləri və beynəlxalq təşkilatların üzvlərini bir araya gətirirsiniz. Xüsusən də dünyanın bir çox dəyişikliklərdən, çətinliklərdən keçdiyi bir vaxtda bu tədbirin təşkili mühümdür. Geopolitik bir problemimiz var ki, getdikcə mürəkkəbləşir. Biz Ukraynada, Qəzzada müharibə görürük. Necə birlikdə işləyə, dünyaya sülhü necə gətirə biləcəyimizi müzakirə etməliyik. Haqqında çox danışdığımız ikinci mühüm problem iqlim dəyişikliyidir. Xüsusilə COP29 Bakıda keçiriləcək. İqlim dəyişikliyi ilə bağlı COP28 zirvə toplantısı keçirmişik və hələ də hədəflərimizə çatmırıq. Buna görə də iqlim üçün fərqli şəkildə nə edə bilərik deyə özümüzdən soruşmalıyıq.